Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Azərbaycanın əməkdar müəllimi vəfat edib. Tədbir Mahmudov bugün 83 yaşında dünyasını dəyişib. Tədbir Mahmudov uzun müddət Neftçala rayon təhsil şöbəsinin müdiri çalışıb. Həmçinin o Azərbaycanda ilk təhsil muzeyini yaradıb. Qeyd edək ki, Mahmudov 1937-ci ildə Neftçala rayonunun Qoltuq kəndində anadan olub. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.